Bizim Bəhreynlə münasibətlərimiz Birləşmiş Ərəb Əmirlikləri ilə münasibətlərimizdən fərqlidir. Onlar xüsusi və unikaldılar. Söhbət bölgəni irəli aparmaqdan gedir, Donald Trump'ın kürəkəni deyib. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, Ərəb ölkələrinin İsrail ilə münasibətlərinin normallaşdırması üçün imzalanan iki sövdələşmə müsəlman dövlətlərin öz milli maraqlarını fələstinlilərin maraqlarından üstün tutmasına imkan verəcək. Xarici mətbuata istinadən xəbər veririk ki, bunu Ağ Evin baş məsləhətçisi və Prezident Donald Trump'ın kürəkəni Jared Kushner deyib. Bəhreynin İsraillə müqavilə imzalamaq məsələsində Birləşmiş Ərəb Əmirliklərinin yolu ilə gedəcəyi məlum olduqdan sonra Kushner İsrailin bütün müsəlmanların Yerusəlimdəki məscidi Əqsani ziyarət etməsinə icazə vermə öhdəliyinin olduğunu vurğulayıb. Bu, müsəlman dünyasındakı gərginliyi azaldacaq və insanların Fələstin məsələsini öz milli maraqlarından ayırmaqlarına imkan verəcək. Onların xarici siyasəti əslində öz daxili prioritetinə yönəlməlidir, deyə Kushner əlavə edib. Bu müqavilələr sayəsində dünyanın hər yerində olan müsəlmanlar istər Birləşmiş Ərəb Əmirlikləri, istərsə də Bəhreyn üzərindən İsrailə gedə biləcəyi deyən məmur vurğulayıb ki, bu insanlar məscidi Əqsani ziyarət edib Facebook və Instagramdakı dostlarına məscidin açıq olduğunu və İsrailin onların dininə hörmət etdiyini göstərə biləcəklər. Kushner Bəhreyndə bir sinagog olduğunu deyib və Kral Həməd İbn İsa Əl-Xəlifə onun şərəfinə yazılan Torat kitabını təqdim etdiyini xatırladı. Onun sözlərinə görə ABŞ krallığındakı hərbi qüvvələrini gücləndirməyə davam edəcək. İsrail və Birləşmiş Ərəb Əmirlikləri arasındakı münasibətləri normallaşdırmaq üçün müqavilə gözlədiyimizdən daha populyar oldu. Buna görə də növbəti sövdələşmə bir qədər sürətlə bağlandı, deyə o bildirib.